Selamlar və saygılar dəyərli izləyicilər və dinləyicilər. Hər vaxtınız xeyir olsun. Bir daha canlı yayınla sizinlə bərabər bu həftəki canlı yayımızı paylaşmağa devam edəcəyik. Necə ki bilirsiniz, keçənki 2 həftədə Azər ayında olduğu üçün və Azər ayı demək olar ki, Azərbaycan tarixində bir böyük Azərbaycan üçün bir dönüş nöqtəsi idi və necə ki bildiyiniz kimi bu ayda Azərbaycanın nə isə müasir tarixində, müasir dönəmində Azərbaycan Milli Hökuməti yaranır. O yüzden biz də çalışdıq ki, bu ayın içərisində çeşitli zaviyələrdən və çeşitli fikirlərdən Azərbaycan Milli Hökumətinin bu günümüzə və o gündən bizə gəldiyi, miras çatdığı qazanclar və mənfəətlər və asibşinaslıqlar eləyək və bu yolda da çeşitli insanlarla, çeşitli dəyərli ziyalılarımızla fikirdaşlıq elədik və sizlərə onların fikirlərini burada sunduq. Bu zaviyənin əhəmiyyəti olduğu üçün təbiətən bugünkü konumuz da, bugünkü mövzumuz da Azərbaycan Milli Hökumətinə əlaqədardır. Və bugünkü qonağımız da Sayın Rza bəy Talibi, yazar və siyasi aktivist bizimlə bərabər olacaqlar. Sayın Rza bəy Talibi, sizi xoş gördük bu canlı yayında. Salamlar, mən də və dəyərli izləyicilərinizi saygıyla yenidən salamlayıram. Mən də sizləri xoş gördüm. Sağ olun, bizə zaman ayırdığınız üçün. Təbiətən biz bugünkü konumuz siz də bildiyiniz üçün Azərbaycanda Milli Hökumətinin il dönümü ilə əlaqədardır. Sizdən eşitməliyik, soruşmalıyıq ki, hansı düşüncə Azərbaycan Milli Hökumətini qurdu və qurucuların ilk düşüncə baxışları ki, o zaman içində demək olar ki, İran mərkəziyyətinin içindədir və bunlarda nələr dəyişildi ki, Azərbaycan Milli Hökumətinin qurulmasına nədən oldu? Buyurun. Belə bir müqəddəmə ön sözlə başlamaq istəyirəm. Mənim səsim aydındır da, səsdə bir problem. Fikirəm ki, Bertolt Brecht'in bir piyesi var. Yəni, nümayişnaməsi var. Qafqaz təbəşir dairəsi, yəni dairə-i Gətsiyə Qafqazı. Ki, onda Qafqazda olan o zaman, yəni hərbdə Almanlarla və Nazilərlə savaşda olan Rusların məsələsində yer alan bir ailəni tərsim edir ki, orada ilk başda mülkiyyət, yəni hissə məsələsi var və sonunda mülkiyyət mənəvi məsələsi, yəni bir xanım bir uşağı, qızı oğurlur və ondan sonra bunu o qədər bağlı olur, vabəstə olur ki, ondan əl çəkənmir və ona bir mülkiyyət hiss edir. Mən də zənn edirəm ki, bizim durumumuz da buna bağlıdır. Yəni, bunun arasında, bu ikisinin arasında fərq ya bu ikisinin arasında yaxınlığı qurmağa çalışmaq, buradan bir metafor alırıq, bir təşbih alırıq ki, necə olur ki, biz oğurlanmış bir hoviyyəti və ona analıq edən bir nəsnə, bir demək olar ki, X, Y ona bağlılıq göstərir və o hoviyyəti özünə bağlı. Tamamilə bir Qafqaz təbəşir dairəsində ya dairə-i Gətsiyə Qafqazının içərisində qərar tapmışıq. Çeşitli məsələlər səbəb oldu ki, 1324-də olan o patlayış və o volkan, o yanardağ ortaya çıxsın. Bunu daha əskilərə bir flashback vurmamız lazımdır. Qacar hökuməti zəifləmiş, zəif bir hökumət, Qacar hökumətinin etdikləri ya etmədiklərindən bağlı danışıq çox uzun sürə, yəni 7 batman bir məsnəvi istər, ondan danışmayacağıq və bu mərkəzi hökumətin zəifliyi və bu mərkəzi hökumətin dış güclər, yəni eşikdəki olan qüvvələrin vasitəsilə daha gücsüz halə gəlib və aradan getməsi və onun yerinə Pəhləvi xandanından Rza xan Mirpəncin gəlib və ölkədə
dərəbəylik sistemini daha böyük bir dərəbəylik sisteminə çevirməklə başladığı öz dediyi kimi islahat təbii ki Azərbaycanda daha çox hiss edilir. Baxınız, o zamana qədər yəni İran bir demək olar ki əyalətlərdən oluşur. Fərqli əyalətlərdən və Azərbaycan ən böyük əyalətlərindən birisidir. Rızaxan gəlir bu əyalətləri bölür və ustanlar, yəni daha məsələn Furuğinin metodundakı olan bir sistemdə ustan, yəni demək olar ki daha serə farsisine aid olan kəlmələrdən böyük bir əyalətləri əzir və çiçilir. Qərbi Azərbaycan, yəni Azərbaycanı Bağdəri və Azərbaycanı Xavəri və Xəmsəni orada Azərbaycan əyalətində icad edilir. Furuğu bunun yanında Fərhəngistan adında bir qurum qoyur və bu Fərhəngistan adındakı qurum çalışır ki bütün oradakı kəlmələr, oradakı literatur, hər şey nə varsa farsicə olsun və bunun yanındakı Əfşarın yazıları da hamısı da bəllidir ki, İranda tamamilə məhəlli dillər, danışılan dillər farsicə çönməlidir və bu baskılar artır. Bunlar hamısı Azərbaycana təsir qoyur. Ənbar qəllə deyən Azərbaycan və onun içərisində bu varlı karlı demək olar ki, vəliəhdnişin Azərbaycan getdikcə gücü azalır. Və bu güc azalmasından ölkədə fərqli başqaldırmalar olur və bu başqaldırmalar Kürd əşirətlərin özəlliklə Batı Azərbaycanda başqaldırmaları və bu dərəbəylikdən istifadə etmələri Azərbaycanın siyasi atmosferini və ekonomi atmosferini baskı altına alır. Və getdikcə Azərbaycan həm politik baxımdan, həm hökuməti baxımdan yerini çox zəif durumda görür və onu bu duruma salırlar və təbii ki, iqtisadi baxımdan da çox zəif halə gəlir. Bu Rızaxan məsələsindən sonra demək olar ki, Azərbaycanda işsizlik oranları, dərsətləri artır. Elə olur ki, vəziyyətlər, güzarişlər ki, yazılır, o müttəfiqlər, demək olar ki, orduların girməsi, Rusiyanın quzeydən girməsi və güneydən İngiltərənin girməsi və Rusiyanın daha çox qəzbinə ilərləməsi, bunları mən çox hızlı şəkildə deyirəm ki, cüziyyətə girmirəm. Səbəb olur ki, bir dənə də xarici qüvvənin oraya girməsi ilə və bu xarici qüvvənin təbii ki, Rusların oradan qıda və demək olar yeməklərin təmini də o bölgəyə baskı gətirir və bu səbəb olur ki, Azərbaycan daha ekonomisi zəifləsin. Elə məsələ olur ki, bəzən çörək yerinə yeralma satırlar. Yəni millətə yeralmanın o zaman gəlməsi, yeralma patates ya qartop dedikləri o zaman başlayır. Təbrizdə vəziyyət dəhşət vəziyyətə düşür. Yəni aldığı bir fəhlənin 10 real aldığı bir maaşı olduğu zaman 200 qat, 250 qat təvərrüm və demək olar ki, zam gəlir və bu beli burada sınır. Elə vəziyyət olur ki, orada məktub yazırlar Tehranda, qazetələrdə ki, şəkərin səhmiyyəsi mərkəzdə, Tehranda baxdığınızda 1 kilo yarımdır, hər bir Tehranda yaşayana, Azərbaycanda 400 qramdır. Və bu çox dəhşət vəziyyətə salır, ekonomi baxımından zəiflik var. Demək olar ki, siyasi baxımdan və kültürel baxımdan dediyimiz aynı politikalar Rızaxanda və habelə Məmməd Rizada davam etməsi səbəb olur ki, bu dirəklər elə həddə gəlir ki, Britaniya konsolosluğu Təbrizdə bunu yazır ki, antifaşizmin başqa adı çörəkdir. Yəni bu sosialist düşüncələr, yəni eşitdik məsələləri, oradakı olan fərqli ittihadi, kargəran, zəhmətkeşlər və habelə onun daha geçmişdəki olan sosial demokratların, İctimaiyun və Ammiyunun Bakıdakı olan fəaliyyətləri və oradakı aydınların hamısının zəhmətləri və axtardığı məlumat, özəlliklə bu sosialist inqilabını, Bolşevik inqilabı 1917-sində insanlar özlərinə bir qaçacaq yer tapırlar. Bir yandan
hökumət dəyişilib, fikir var, ekonomi məsələlər var. Bir yandan da oradakı olan fərqli plutonlarımın verdiyi bəyanatlar var və səbəb oldu ki, bir bəstər, bir zəmin Azərbaycan üçün orada hazırlansın. Ha belə bu zəmin daha öncədən də demək olar ki, Şeyx Məmməd Xiyabaninin məsələsində də vardı və Şeyx Məmməd Xiyabaninin orada Demokrat Partiyasının təməl qurucularından birisidir ki, onu da təəssüflə gəldilər və Şeyx Məmmədi yerindən etdilər, təbid olundu, həbs cəhdi qarşısında və falan və elə vəziyyətə gətirdilər ki, partiyalar onun üçün ki, Şeyx Məmmədi arındırmaq üçün, Türkiyənin əleyhinə yazılar yazdılar ki, özlərini Türkiyəyə vabastə görməsdə. Şeyx Məmməd elə vəziyyətə gəldi ki, çünki bu bütün İrandakı olan xalqların hamısına azadlıq təməl edirdi və elə bir vəziyyətə bunu saldılar ki, məcbur oldu ki, Azərbaycanın adını Azadistan olaraq çevirsin və bu şəkildə davasına davam etsin. Bunların hamısını mən çox detaylı şəkildə izah edə bilərəm, amma vaxtımız olmaya bilər hər şeyə yetişmək üçün. Bunlar, məsələn, ekonomi baxımından bayaqdan bir dənə də flashback vurum. Azərbaycanda 20 fabrika demək olar, 20 dənə fabrika yaranıldı da ekonomi baxımından Rzaxan dönəmində. Bunların ikisi dövlət himayəsində yarandı. Və bundan onun tam 2 qatı Mazəndaranda və İsfahanda yaranıbdır. Ya bu ekonomi eşitsizliyi demək olar ki, daha da çox artırır. Ondan sonra gəlib İskan-ı Əşair göçəbəyləri burada gəlib iskan vermək üçün onların da baş qaldırması və narizayətliklərini ortaya qoydu. Çünki Əşair öz ekonomi gəlirlərini və öz ekonomi paydaşlıqlarını göçəbəyliklə, konar göçərliklə ödəyən və tətmin edən bir kəsim idi və bunların içərisində xanlıq, dərəbəylik və ağalıq vardı və bunların hamısının halbuki məsələn sosialist düşüncəsinə daha yaxın ola bilər. Bunları bir anda Rzaxan bu işi gördüyü zaman onların da baş qaldırmasını və mötəriz olmalarını səbəb oldu. Məsələn biz bilirik ki, məsələn bu sonradan Pişivəri dönəmindən sonra Rusların Azərbaycana gəlməsindən sonra cənubda Qəşqailər də İngilislərlə savaşmağa baş qoyurlar və orada deyirlər ki, əgər orada şimal nəfti veriləcəksə, Ruslara imtiyazı veriləcəksə, burada da cənub nəftinin imtiyazı bəzən ingilislərə verməlidir. Niyə bu düşüncəyə qapdılar? Çünki zəif olunmuş. Rusların oraya girdiyindən zaman və sonraki çıxacaqdılar, Azərbaycandakı çoxlu fabrikalar Rus və Şurəvidən sifarişlər alırdılar və orada çalışırdılar. Çalışan fəhlələr maaşları oldu. Əgər Rusiya oradan çəkilsəydi, bu fabrikalar boş qalacaqdı. Mərkəzi hökumət onlara bir şey vermirdi. Və bu düşüncəndən gəldi. Əgər imtiyaz nəfti şimal ki qəvamda var idi, Ruslara verilsə, millət, avamın bu düşüncəsi var idi. Bəlkə səbəb olar ki, Ruslar burada qalsınlar və biz burada ekonomi şəraitdə özümüzü bir toparlayaq, Ruslara sifarişlərini verək, onlardan pul alaq. Belə bir düşüncə vardı. Yəni, dəhşət vəziyyətdə biz ayrı seçilikdən falan baxsa, ekonomi şərtlərdə eşitlik yox idi. Və bu səbəb oldu ki, həm Xiyabaninin oradakı olan mücadilələri və demək olar ki, Qafqazdakı olan aydınların mücadiləsi, bu eşitsizlik, bu ekonomi məsələləri, bunlar hamısı bir cəryanın yaratmağının beşiyinə gəldi. Yəni, bu uşağı yaratmağa gəldi. Təəssüf edim ya sevinim bilmirəm, bir tarixi bir məsələni anlatmağam onun qəzabəti baxıcılarımızdadır. Azərbaycan Demokrat Partiyasının çoxcu qurucuların çoxu Rusiyada, ya Sovetlərdə eğitim alanırlar və bu bərxəlaf farsların aydınları ki, Almaniyada və Avropada, farsda deməyəm, çoxu da elə türk kökənli, məsələn, Təği Ərani kimin adamlar, ya Xəlil Məlik kimin adamlar Avropa sosializmindən həşir nəşir oldular. Amma bizimkilər tam dərsi Rusiya və Stalinist ya Trotskist bir sosializmlə rəfiq
Kobanın sosializmindən aşina və həşir nəşr oldu. Bu onların bilinç altında və beyinlərində etkilədi. Çünki öyle bir ortamdan gəlirdilər ki, Rusiya sosializmi daha sərt, Rusiya sosializmi daha bağışlamacı olduğu için və daha demək olar ki, əmir və əmribər prosedurla yazılan bir sosyalist olduğu için o etkini de biz burada hiyerarşisinde görürük. Sayın Rıza Bey, söhbətlərinizin arasında çox gözəl yerə gəldiniz. Ancaq sualımız da ilgili belə bu haqdadır. Bu milli hökumətin qurucuları burada bu nöqtəyə gəldikdən, yəni sizin bunların ana fikirlərini açıqladığınızda, aya hökuməti qurandan sonra ya bu düşüncənin amillərini saydınız. Hökuməti qurandan sonra bunların düşüncələrində nə dəyişiklik verdi? Baxınız, hər insan dəyişikliyə məhkumdur. Bunu çoxlu şəxsilərimizdə görürük. Biz sadəcə Seyid Cəfər Pişiværi rəhmətlikdə bunu görmürük. Məmməd Əmin Rəsulzadədə də çoxlu dəyişikliklər olur. Xiyabanında da dəyişikliklər olur. Yəni deyirlər ki, boş ver, hətta sosialistdə, Trotskidə dəyişikliklər olub, Stalində dəyişikliklər. Marksın özü dəyişkən bir Marksdır. Marksi cavan deyirlər, Marksi yaşlı Marks deyirlər. Hamısı bir nöqtədə, bir demək olar ki, o ətf nöqtəsində dəyişikliklər bunlara müsəllət olubdur. Pişiværidə də bu olubdur. Pişivərinin həyatına baxdığımız zaman Cümbüşi Cilandakı, yəni Cəngəldəki hərəkətdəki olan Heydərxan Əmoğlunla oradakı olan əməkdaşlığının pişivərisi ki, əvvəl Cəngəldə vəziri xaricədir, ikinci Cəngəldə vəzir daxilədir. Pişivərinin Azərbaycan Cüzü Layenfək İran qəzetində yazdıqları, Yumruqda yazdıqları, Ajirdə yazdıqlarından fərqlidir. Və bunların hamısı o dönəmin sosioloji yapısı və şəxsin o dönəmdə alıntıları və yazılarında hermonotik baxdığımız zaman, onu özümüzü onun yerinə qoyduğumuz zaman, təvil etdiyimiz zaman bunu tamamilə anlırıq ki, amacı nə imiş? Pişiværi bir idealist bir insan idi və bu amacına yetirmək üçün bəlkə başqa fərqli yollara da gedibdir. Amma amac təməllikdən buydu ki, oradakı dediyi kimi Azərbaycandakı olan ədalət, hürriyyət, öz ana dillərindən yazma oxumaq və bunun İranın başqa yerlərində təsərrür tapması. Azərbaycan qəzetində yazırlar. İranın başqa yerlərində təsərrür tapması. Azərbaycan qəzetində bunu, məsələn, pişiværini çox adamlar, məsələn, bu bir avantaj ya dezavantaj da separatçılıq. Yəni, məhkum edilir. Özü deyir ki, mən əgər hökumət burada ideal o hökumət olursa, bunu İranın başqa fərqli yerlərinə də təsərrür edib və onları da xilas etməyə çalışıram. Amma təəssüf edirik ki, fərqli burada əllərin olduğu zaman bu pişiværini baskı altına gətirdilər və pişiværi doğru düzgün təsmimlər tutanmadı. Biz bunu inkar edəmərik. Rusiyanın etkisi, Britaniya və Amerikanın məclisdə Tehranda etkisi olan pişiværi öz etibarnaməsində sıxıntıya girir. Bilirsiniz ki, Xoyi iki dənə təmsilci Təbrizdən ki olur, olan etibarnaməsi problem olur. Birisi Xoyidir ki, daha sağ kəsimə aid olan bir şəxs idi, daha zəngin və birisi də Seyid Cəfər Pişiværidir. Yəni gizli bir oturumda Seyid Cəfər Pişiværi yaxlaşıq fikirəm 47 təmsilciyə, nümayəndə buna deyir ki, müsbət rəy verir, 52-si mənfi rəy verir ki, Ajirdə gedir və ondan sonra bir pişiværi isyanı başlayır. Yəni siz bir xalqın bu qədər Təbrizdə insan gəlib və oy verib, rəy verib, bunu məclisə göndərib, bunun hamısını heçə sayırsınız. Bunun idaməsində Məhəmməd Müsəddiqin danışığı var orada. Məhəmməd Müsəddiq burada danışır ki, çox önəmli məsələyə işarə edir ki, məsələn biz Amerika kimi ya başqa ölkələr kimi federal sistem ola bilər bizdə. Amma bu insanların referendumuna bağlı və xalq bundan məsud olacaqsa, bu referendumu qəbul etməliyik və özəlliklə bir xətanı ki biz eləyirik, pişiværin etibarnaməsini rədd etməkdir. Çünki bu gedərsə Azərbaycana, bəslər o qədər müsaitdir ki, bu məsələlər ortaya gəlir və biz bunun qabağında duranmarıq.
Britaniyanın konsolosluğu orada yazır ki, millət bunlar nə olsa da firqənin nə qədər yanlışı doğrusu da olsa məsul mərkəzi hökuməti görürlər. Deyirlər, bunların hamısının müsəbbibi mərkəzi hökumətdir. Firqənin yanlışı da ola bilər, doğrusu da ola bilər. Bu halə gətirən mərkəzi hökuməti, baxınız, neçə ilin içərisində nə qədər biz orada nüfus vəzir dəyişilir. Bəyat gəlir, həkimi gəlir, qavam gəlir, 6 ay qalır, sonradan yenidən dönür, Sədrül Əşraf gəlir. Sədrül Əşrafı bizim özümüzdən olan, bəlkə Ay Ziya Sədrül Əşraf daha yaxşı tozih verə bilər, əmisidir. Döktür Ziya Sədrül Əşrafın əmisidir və ona nə deyərlər? Cəlladı Bağışah məşrutədə biz onlardan nələr çəkmişik. Cəlladı Bağışah olan adam gəlir və nüfus vəzir olur və Azərbaycana belə qanutdurmağa çalışırlar. Həkimi də, bəyatla, demək olar ki, qəvamla, Sədrül Əşrafla. Bu Mənsurdan sonraki başlayır bu hərəkətdə. Ölkənin istiqrarsızlığını görürsünüz. Ölkə tamamilə istiqrarsızdır. Hizb-i Tudə məcbur olur ki, Təbrizdə tamamilə hər nəfərləri və onun üyələri, dələcələri firqəyə qoşulsunlar. Və bu Hizb-i Tudəyə çox ağır gəlir. Çünki Hizb-i Tudə özünü Hizb-i Kommunistin davamçısı bilir. Hizb-i Tudə özünü daha yaxın Rusiyaya bilir və halbuki bir parantez içərisində çox ilgincdir. Hizb-i Tudə bəyanıya verir ki, məsələn, petrol, neft məsələsində ki, Qəbam onu anlaşmışdı. Neft məsələsində biz heç vazgeçilməz heç bir ölkəyə biz bac verməyəcəyik. Amma Rusiyaya yanaşsın, Rusiyaya getsin bu anlaşma, Tehranda protestolar və aksiyalar düzənlənir. Bu həmən bu Hizb-i Tudə. Niyə üçün? Firqə orada əzilsin, basılsın, Hizb-i Tudə burada daha Sovetlərə yaxın olsun və orada pişivərinin fitilini kəssinlər. Xəlil Məlikini göndərlər. Xəlil Məliki çox belə tanınmış bir Tudə partiyasından olan bir insanlar. Bilirsiniz, Pişivəri özü Tudə partiyasında çox az qalıbdır. Yəni, bunu İrəc İskəndərin yazdıqlarından vardır. Çünki Pişivərinin bir, demək olar, nəzər imiş, düşüncə imiş. Acir qəzetində Rizaxan öldükdən sonra təsliyyət verir. Mən bunu məsələn bir səhv görürəm bu fərddə ya da bir duyğusal bir davranış görürəm. Bəlkə daha insani yaxlaşmaq bir ölüyə təsliyyət veribdir, o ola bilər. Ona görə Tudə buna çox yaxşı baxmır. Və Tudə pişivərinin daha böyüməsindən xətəri hiss edirdi. Xəlil Məlikini göndərilər Təbrizdə. Xəlil Məliki danışır və çox ilgincdir. Həmən diyaloqlar ki, biz indi danışırıq, Azərbaycanda dil, ana dil məsələlərin hamısını Xəlil Məliki orada danışır. Biz Azərbaycanda ana dili özgür şəkildə ibtidai mədrəsələrdə bunun eğitiminə izin verməliyik. Birisi ki, firqə istəyir ki, ibtidaidə ana dil olsun, ondan sonra rahnimai səthinə çatdı. Ana dillə demək olar ki, Farsça milli dil ki o zaman vardı, bərabər tədris olsun və sonradan yenə də idarətdə Azərbaycan türkçəsi tədris olunsun. Amma burada yenə də bir iştibah vardı və bir yanlış var idi ki, heç zaman türk dili deyilmədi. Və bu da niyə deyilmədi? Çox firqənin bir qorxusu da var idi ki, türk dili dediyi zaman daha Osmanlıya yaxın ya daha demək olar ki, Türkiyəyə yaxın bir cəryan ola bilər və bu qorxu hər zaman firqənin içərisində qaldı. Ruslardan qorxalaq, içəridə Britaniya və Amerikanın adamlarıyla, nüfuzlu adamlarıyla, məsələn, Qavam kimi insanlar, Hizbi Zəhmətkeşan kimi Müzəffəri Bəqai ya digər məclisdə etkili olan adamların qabağında dayanması üçün və bu bağ Rusiya ilə qopmaması üçün hər zaman Türkiyəyə bir negativ baxış vardı və məcburi stratejik bir baxış idi. Bu stratejik baxışı hətta bəzən olubdur ki, o zaman TRT-nin Farsça bölümü var idi, Ankara bölümündə danışırdılar ki, hətta Xəlil Məliki də orada danışıbdı, Xəlil İnqilab-Azər də danışıbdı, Pişivərin özü də danışıbdı, səy edir ki, özünü Türkiyədən uzaq göstərsin. Çünki bilir, Türkiyəyə yaxın göstərdiyi zaman, Azərbaycan türkçəsi dediyi zaman və o zaman yeni bir Türkiyənin, o zaman hələ zəif olub, o qədər güclü olmadığını Türkiyənin bağlanması səbəb olacaq ki, bu daha sərt bir şəkildə əzilsin.
Və bu bir nəqddir və bu nəqdi amma öz yerində analiz etmək lazım ki, bu strateji cavab vermədi təəssüflə və hələ ki hələdir biz bəzən onun kötəyini, yəni Azərbaycan ya Azəri dilini yeyirik bu stalinistlər tərəfindən. Aydındır. Söhbətlərinizdə yəni mərkəzi rejimin Azərbaycana etdiyi o acımasızca davranışından söhbət etdiniz. Görürük ki, 26 Azər ki, bu günlər də demək olar, hər neçə gün geçsə üstündən bu günlərə denk gəlir. Şah rejimi gəldiyində Azərbaycanda çox böyük miqyasda, yəni dünyada bəlkə çox az yaşanan miqyasda ana dili kitablarını mədrəsələrdən ya olduğu yerlərdən toplayırlar və oda çəkirlər. Bu hansı düşüncə bu işi əl atdı? Yəni mərkəzi olan hansı düşüncə bu işin ibtikarı idi? Bunun arxasında kim var idi? Və bu günümüzdə gəldiyimizdə, bu görürük ki, indiki bu günümüzdə hətta bu İranın mərkəzi olsun, hətta demokratik tərəflərindən də belə ağzı alınmır, gətirilmir və bunun ötdüyü basırı var. Bu günə gəldiyimizdə nələr dəyişib onun haqqında? O zaman hansı düşüncə, hansı fikir buna bu işi görməsinə nədən oldu? Baxınız, yəni çox üzücü bir məsələdir. Düşüncə özgürlüyü, ifadə özgürlüyü indiki modern dünyada tamamilə qəbul olunmuş bir şeydir. Yəni biz modern dünyanın insanlarıyıq və modern dünyanın verdiyi ürünlərlə və məhsullarla bəslənən və onların üzərində analiz edərik. Və bu tarixə də baxışımız bu miqyasda olubdur. Amma təəssüflə yaşadığımız tarix heç zaman ədalətli bir tarix olmayıbdır. Acımasız bir tarix olubdur. Amma bu acımasız tarixdə biz görürük ki, fərqli-fərqli xaqanlar, fərqli-fərqli dünya liderləri hər zaman düşüncəyə, düşüncə insanlarına, kitaba, yazıya və bunlara bir nəvi daha ılımlı şəkildə, mülayim şəkildə yanaşıblar. Və istisnalar ola bilər. O da ki, məsələ, Nazi Almaniyasında o yanan kitabların məsələsi. Ya Rusiyada daha məmnuə kitabları ya onların yox olması, tutuqlanması və çoxlu bilirsiniz ki, Sovet Rusiyada nə qədər yazar, ada parmağa insan utanır. Maksim Gorkidən tut ya siyasətçilər Troteskidən, tut ya Çerşinovskidən, tut bunların hamısı və hatta Amerikaya gedib yerləşən çoxlu feminist Rus yazarları hamısı təbid olundu. Bu da bir nəvi kitab yandırmadır. Yəni yazarı paramparça edərək o zaman Rusiyanın ədəbiyyatında, siyasətində etkili olan şəxsləri paramparça edib və dünyanın fərqli-fərqlərinə göndərib, sürgünə göndərməsi. Bunun özəlliyini Şimali Azərbaycanda görürük. Bizdəki olan Xəlil Rızalar, Hüseyn Cavidlər, Mikail Müşfiklər. Bunlar hamısı da bir xəzinə, bir kitabdırlar. Bəlkə minlər kitabca bunların hamısı paramparça oldu. Və onun örnəyini çox mən təəssüf edirəm. Yəni Məmməd Rza Pəhləvinin etdiyi bu qədər düşü, bu qədər uşaq oyunu, bu qədər kinini, nəfrətini, gücsüzlüyünü bir kitab yandırmaqla göstərmək və təmsili şəkildə İrəcəfşarlar, Məhmud Əfşarlar demək olar ki, Furuqilər və fərqli-fərqli saçma sapan tək millət, tək dil və anti-türk, bunu mən deyim, anti-türk olan insanlar ki, bu uğdəni min illərdə özlərini saxlamışlar və burada fürsət bilib kitab yandırırlar. Mənim əzim, yəni bunu bax, İrəcəfşar ya obsiləri bilirlər ki, Hindistanda Babır dövləti nə qədər məzhəflər, nə qədər əl yazılar türkcəsini qorudu və ha belə fars ədəbiyyatına verdiyi əməklərlə orada çiçəklənməsinin, filizlənməsinin səbəb oldu. Timurun bu qədər pislədiyiniz Çəngizxanın hamısı kitabxanaları qorumağa çalışdırdılar. İskəndərin yandırdığı İskəndəriyə başlan deyim, orada yanan İskəndəriyə kütüphanəsi ya Bağdadda talanan kütüphanələrdə bunlar hamısı bir düşüncənin qaynağıdır. Bir uğdənin bəslənməsi və filizlənməsidir. Yəni mənə çox acı verici bir məsələdir, amma çox
bir yandan da bir insan acı demək olar ki, qara komik bir məsələdir. Sən nə qədər səfalətə düşübsən ki, əl yazmaları, kitabları gətirib orada Təbrizdə demək olar ki, Danışsaranın qabağında toplayırsan və yandırırsan. Bundan çoxlu böyüklərimiz də yad edib. Qulam Hüseyn Sadinin dedikləri, Rıza Bərahənin, ya fərqli insanların o zamandakı o dili, o şirinliği ləzzətlə öyrənməsi və özlərinin o kitablara bağlanması, ha belə olsun, Rusiyaya bağlı olsun, hətta demək olar ki, ayatı şeytan olsun, yaman olsun, yoğuz olsun, bir özgür düşüncəni, bir düşüncəni yırtmaq, yandırmaq, həbsə salmaq daha sərt şəkildə sənə dönəcəkdir. Deyərlər ki, fasadı da şişə çon beşkənə tistər şəbət. Nə qədər buna baskı uydursan, bu daha sərt sənə cavab verəcəkdir. Bu düşüncə, o düşüncəyə qarşı ki, illər boyu sizin ədəbiyyatınız divan ədəbiyyatı olubdur. Səlcuqlular sərayində. Səlcuqlu şahları sizin Şahnamədən çıxan adamlarınızı Əlaəddin Keyxus, Əlaəddin Keyquba, bunları fəxrlə falan deyirlər. Sizə dəyər veriblər. Çünki necə məzlum sizi hiss ediblər, sizi gücsüz hiss ediblər, sizi burada ötəkiləşmiş hiss ediblər. O böyüklük və o mənaətlə sizin dilinizi gətirib burada çiçəklənməsinə sarayda sizi başqa işlər görməmək. Çünki nə bilimdə bir şey, literatür yarada bilirdiniz, nə də ki orduda gedib savaşa bilirdiniz. Gətirdi sarayda sizin dilinizin çiçəklənməsinə səbəb oldu. Sonuç bu uğdələr birləşib, gəlirsiniz Təbrizdə bunları yandırırsınız. O Təbriz ki, demək olar ki, ekonomi baxımından bərbad durumdadır, fabrikalar çöküblər, insanların ailələri ölüb, yarım yamalaq ailələr, yarısı məcbur olub sərhəddi keçib Moskovaya gedib pərişan olanlar var. Ya bu ailələrin içərisində İran ordusunda olan ailələr də var. Onlara bağlı olan insanlar da var. Bunlar ailələrin içərisində ağrabaları başqa yerlərdə də vardı. Ağrabaları kətlərdə də vardı. Əzilənlər, ölənlər fədain içində. Fədain də türkdür. Sənin ordundakı olan da türkdür. Bunların hamısını bir-birinin qarşısına gətirdin və qan töhməklə, hilənlə, kələklə. Siz baxın, Zəncanın yanına qədər oradakı müqavilələr, anlaşmalar olmadı. Gətirirlər, o qədər silahı siz soxusunuz Zəncana, Azərbaycan hətta və öldürürsünüz orada. Yıxısınız, bu vəziyyətlə başlısınız. Girirsiniz Azərbaycan üçün. Mən deyərdim ki, anlaşma ilə və qansız olayla bu məsələ çox rahat həll ola bilərdi. Oturdunuz, neçə ay danışdınız. Qəvam, çünki bu fəcahətdən, bu rəzalətdən qaçsın, gedir şimaldakı çay məzrəələri vardı. Onun şimaldakı çay məzrəələri vardı. Qədər səfil idi ki, o çay məzrəələrinin qorunmasını Ruslar ona qaranti vermişlər. Yəni neftin yanında onun çay məzrəələrini də qaranti vermişlər. Qəvam gedir oraya. Girirsiniz Azərbaycanda qətlam edirsiniz. Baxınız, bunlar millətin gördüyü və oradakı olan şahidlərin dedikləri və təəssüflə bizim millətin içərisində, bizim millətimiz hamısı birdəs millətçi, dürüst insan yoxdur. Millətin içində də oğru var. Millətin içində də dələdüz var. Millətin içində də yalancı var. Yəni bu əcəb şeirdə salıb məscidin içərisində fədailərin yandırmağı, bu da bizim bir qaranlıq nöqtəmizdir. Niyə bu vəzə gətirirsiniz bu milləti? Əcəb şeirdə olar ki, istəyirlər fürsətdən istifadə edirlər, şaha yaltaqlıq edirlər. Necə ki, 1979 devrimində inqilabda bu vəziyyətləri ha belə Təbrizdə və fərqli Azərbaycan şəhərlərində gördük. Bilirsiniz də, bu Pişivəridən dönəm millət daha da fərqli isyanlar var. Liğvan hadisələri var. Oradakı Liğvanlı hacının öldürülməsi, Qulam Yəhya Danışyanın vurulması, başı, qulağı sınması, Urmiyədə olan məsələlər ki vardı, Qasımın isyanı, orada Zəngənəndən savaşmaları. Millət çaşbaş bir şəkildə üsyanını göstərmək istirdi, amma bunu yönləndirmək məsələsində zəiflik çəkdik və bu yönləndirmək məsələsi zəiflik çəkmə səbəb oldu ki, şah hökuməti gəlsin və bu cür acımasız adını da qoysunlar ki, biz Azərbaycanı 1325-də fəth elədik, qurtardıq. Amma qurtarmadınız. Baxınız,
qan tökülə qurtarmadı. Daha bəlkə onu bastınız, ayağınız altında əzdiniz. Bu Azərbaycanın qurtuluşu olmadı. O toxumları daha sərt şəkildə torpağa bastınız ki, bu toxumlar yenidən filizlənsin və indi onun filizlənməsini görürük. Bu Azərbaycanın qurtuluşu deyildi. Sənin babanın etdiyi və onun əvanındakı olan politikalarla və oğlunun nadanlığı və cəhalətindən və uğdəsi olan bir oğlunun Azərbaycanı məhv nabud etməsi ilə indi görürük ki, o torpaqlar və o viranlılıqların altından yavaş-yavaş bu çiçəklər filizlənir. Və bu məncə bir qara ləkədir Məmməd Rza Pəhləviyə. Qara ləkədir. Özünü də bilirsiniz, bəzən türk soylu bilir. Yəni bəziləri onun Tacılmuluşdan falan gəlməsinə türk soylu bilirlər. Xanımı da türk soylu bilirlər. Amma bunu deməliyəm ki, biz hər zaman nə çəkmişik, deyirlər, ağacı içindən qurt deyər. Həm bu pan-İranist və pan-farsların olan içərisində Kəsrəvidən Təği Əran nə qədər bilimsel olaraq böyük insanlar da ola bilirlər. Amma bu məxuf düşüncə ki, xorə kimin düşüncə, bu uğdi həqarət, bu özünə uğdi həqarət, onu bastırmaq üçün buna yaslanıbsan, Məmməd Rza Pəhləvidə, sən o uğdi həqarəti buna yaslanırsan, kitab otdusan, cırırsan, yırtısan, bir yırtıcı uşaq kimin ki səni qırağa bastırıblar və açırlar və o uğdələrin böyük insanlara boşatmağa çalışırsan, bu uğdi həqarət hələ ki, hələdir bu düşüncə, hələ də ki vardır. Və hələ də davam edir. Bu ona qarşı olan düşüncə də hələ də davam etməkdədir. Sayın Rza bəy, siz çox detaylı anlattınız. Yəni çox Azərbaycanın çeşitli bölgələrindən ad çəkdiniz və şəxsiyyətlərdən ad çəkdiniz ki, bu olay nə miqyasda baş verib. Bu günə gəldiyimizdə, bu gün görürük ki, Azərbaycan, yəni 26 Azərdə il dönümündə Azərbaycan şəhərlərində kitab paylamalar, hətta məsələn bu gün də gördüyümüz ki, məsələn Asra şəhərində uşaqlar arasında kitab paylamaları, ya müxtəlif fikirlər söylənir ki, 26 Azərbaycanda kitab günü olsun, elan olunsun deyə söylənişlər var. Bu gün gəldiyimizdə Azərbaycan, yəni bunu anlattığımızda günü Azərbaycanın bugünkü durumunda, o gündə anlatırıq. Qarşı tərəfdə nələr dəyişik olub? Yəni Fars opozisiyonun tərəfində, təbətən İran rejimi tərəfindən ki, bu günlər ki, çox yəni bərbad və zəif nöqtədədir, həm uluslararası bölümündən. Amma opozisiyona gəldiyimizdə, baxmayaraq ki, bugün opozisyonla çox çalışırlar ki, həm rejim olsun, həm başqa dövlətlər olsun ki, o eski rejimindən qalan insanları özlərini müxatib alsınlar. Onların düşüncələrində, davranışlarında 26 Azər, bu kitab yandırmalar, bu demək olar bir on minlərcə Azərbaycanı qətlam eləmək bugün nə dəyişib verib onlarda? Yalnız bir şey demək istəyirəm. Təəssüflə elə bir dünyada yaşayırıq ki, İranda oxuma oranı hər şəxsə 2 dəqiqədir. Və bunu hər şəxsə 2 dəqiqə qoyduğunda bizim əgər xalqımız 2 dəqiqə mütaliə edirsə, bizim hələ çox yolumuz var. Bunu açıq deyirəm. Biz 2 dəqiqə mütaliə ilə, oxumaqla bir yerə çatmayacaq. Bu kitab paylaşmalar çox gözəl. Çox yerli bir şeylərdir ki, olur və mən bunu da təqdir edirəm. Amma buna baxırıq görürük ki, bizim xalqımız oxumur. Bizim xalqımız analiz etmir. Yəni modern dünyada hələ sosial şəbəkələrdə biz təkərrürü paylaşımlara, təkərrürü demək olar ki, saçma sapan videolara, fərqli şeylərə, milləti tanımamaqla milləti daha batanağa sürüklürük. Bizim oranımız sadəcə millətdə düşük deyil, bizim aydınlarımız da oxumurlar. Bizim insanlarımız, aydınlarımız dünya tarixi, dünya ədəbiyyatı üzərində çalışıb oxumaqla heç bir zaman məşğul deyirlər. İndiki sizin danışıqlara baxdığımız zaman geçmişdəki mən dəyər verirəm bu insanlara ki, Avropaya gedib də siz Avropaya getdiniz 30 ildir, 40 sənədə nə edibsiz bu xalqa? Nə iş görübsüz? Paltak qruplarından, Yahoo Messenger qruplarından, Telegram qruplarından başınızı qaldıra bilibsizmi? Avropada yəni demək olar ki, gözəl maaş almaqla, yəni geçinməklə bu xalqa nə edibsiz? Əgər bir şey edə bilmirsinizsə, boşu-boşuna orada danışmayın. Mən baxıram buraları. Yəni bu sadəcə Fars cəryanındakı olan, yəni Fars cəryanında mən bunu demirəm, mən anti-türk cəryanı deyirəm. Fərqi anti-türk cəryanındakı olan şəxslərdə günahı görməyək. Bizim
ən böyük düşmənimiz, bunu hər zaman mən də demişəm, özümüz olmuşuq təəssüflə. Özümüzü tanımamazlıqla. Harda qaldı İsmail Qaspirallı, Yusuf Akçora, Əli bəy Hüseynzadənin davamcıları olaraq? Niyə biz yeni bir düşüncə ürətə bilmirik? Demək olar ki, Saidinin danışdığı bir İvan Gonzarov'un bir kitabı var, Oblomov. Oblomofizm deyir. Yəni biz oblomofizmə düçar olmuşuq. Oturub kanapeden sadəcə videoları izləyib, bağırıb, çağırıb, nəzər verməklə. Belə bir şeylə bir yerə varmaq çox çətindir. Xalqın ekonomi məsələlərinə heç bir strateji yoxdur. Gələcəkdə bu İran məsələsində, Kürt məsələsində bir stratejimiz yoxdur. Halbuki elə orada firqə dönəmində də o Kürt məsələsini yarandı və onun hələ də dərdini çəkir. Buna bir məsələ yoxdur. Bizim tutumumuz hala Şimali Azərbaycandakı hakimiyyət ya müxalifətdə bir tutumumuz yoxdur. Bizim tutumumuz hala İrandakı keçilən məclis seçkilərində bir tutumumuz yoxdur. Düşmənimin düşməni dostumun tutumundan gedir. Bir literatür, bir yazı, bir ədəm-i təkərrür, bir düşüncə ifadə etməsi, yaranması yoxdur. Bunu şəxsən özümə də nəqd edirəm. İlk başda özümü nəqd edirəm ki, mən burada oturmuşam, bir şey yarada bilmirəm öz məntiqimlə. Bu Avropada da biz bunu görürük. Yəni bir şey vardı, xatirə vardı Bugün Zəhrada zəlzələ gələndə Talıqanı da oraya gedir. Məhəmməd Qərib rəhmətlik də oradadır. Talıqanı deyir ki, bunlara cənazələrə bir kətdə malla yoxdur gəlib qılsın bu zəlzələdən, depremdən sonra. Məhəmməd Qərib deyir ki, Allah iki yerdə iki bəlanı bir anda nazil etməz. Amma təəssüflə Allah bir yerdə iki bəlanı nazil etməz. Təəssüflə Allah bir yerdə iki bəlanı bizə nazil edibdir. Yəni məsələn bəzən mən Ali Əhmədçi falan deyiləm. Örnək olaraq bunları ki, somut şəkildə millət bilsin. Xiyanət, xidmət, xiyanəti Roşenfiçdən onun hələ amacı fərqli idi. Belə bir şey var. Biz tamamilə buradakı aydınlarımız xiyanət edir. Əgər aydın Roland Balıq kimin dediyi, yəni özünlə o cami hədəflə arasındakı o bağı kəsərsə, o camiənin aydını deyil. Almaniyada, Avropada, Amerikada fərqli yerlərdə oturubdur. Xalqını tanımadıysa və bir iş görmədiysə, sadəcə sübdən axşama oturub Facebookda, Instagramda onu bunun yazısını paylaşmasıyla bir şey əldə edənməz. Meydanı boş bırakılsa aydın, Roşenfiç, Münəvvərülfiç, nə dediysək, yəni bilirsiniz, bu biz Fransada qaynaqlanan bir şeydir. Almanda, yəni Hegeli fəlsəfədə fərqli Roşenfiç fəqət bu filsuflara deyidilər. Fransada filsufdan ziyadə danışməndilər, yəni bilim adamlarına da aydın deyilir. Bu aydın meydanı boş qoyarsa, vəziyyəti görürük. Hər kəs gəlib burada millətə başçılıq etməyə çalışır və bu millət yorulub. Baxınız, millət də yorulub. Tarixi sürəci biz dedik, illər boyudur. Millət alıb bayrağı gedib Tehranda yıxılıb yerə zərbə görüb. Alıb bayrağı gedib Tehranda zərbə görüb. Sürəkli bu yenilgi psikolojisi və demək olar ki, həqarət psikolojisi. Otururlar, danışırlar, xalq, millət, nə bilim, arasındakı fərqi, ya diskaz, quftuman, bunların arasındakı fərqi bilmirlər. Hələ ki, hələdir, biz literatürümüzdə millətin nə olduğunu bilmirik, xalqın nə olduğunu bilmirik. Proletariya nədir, burjuva nədir, demək olar ki, şovinizm nədir, bunları bilmirik. Bizim aydınımız oturub şovinistdən danışır, şovinizmin nə olduğunu bilmir. Yəni bu bizim böyük problemimizdir və bu səbəb olur ki, bilinçli insanlar, düşüncə insanları bizdən uzaq gəlsin. Siz bunu bir analiz edin, bu bizim dərdimizdir. Oturub analiz etməmiz lazım bu sürəcin içərisində. Bu qədər böyük mütəfəkkirlər, hamısı niyə bizim düşüncəsi, bizdən olan insanlar bizə meyil olmayıblar? Çünki biz öz içərimizdə lompənləri becərib aydınları uzaqlaşdırmışıq. Bunlar bizim dəyərlərimiz, ehtiyaclarımızdır. Hər bir dənə insan bu qədər bu əmək verib buraya çatıbdır. Bu bizim torpaqlarımız, bu bizim varlığımızın dəyərlidir. Bunu niyə boşu-boşuna əldən veririk? Bunlardan faydalanmamız lazım. Dünyada 13 milyon Yahudi vardı, baxınız, dünyada hükm edirlər. Bilimdə, fəlsəfədə, hər şeydə.
Biz 55 milyon deyirik, 55 milyon problemin içərisində. Qarabağ problemi, Kürt məsələsi problemi, Orta Doğu problemi, ekonomi problemi, bilinçsizlik problemi, hər şeydə problemimiz var və bunlara çözümümüz yoxdur. Şimalda o vəziyyətimiz vardı, cənubda o vəziyyət. Mən bir kitab çevirdim. Məhəmməd Şərif Əfəndizadə 1919-larda gəlib Türkiyədə o milli hökumətdən sonra Məhəmməd Əmin Rəsulzadənin sonra fəlakətlərə bax yaşanır. Fəlakətlər var. Bunlara bir sahib çıxan yoxdur. Bir insan, bir nazir adını da demirəm deyir. Suriyədə mən getdim, oturdum, ayaqqabılarımı verdim bir ayaqqabıcı yağlasın. Yağladıktan sonra pul verdim, əskik gəldi. Dedim, ha, mənim pulum əskikdir, mən bunu sonra gəldi, dedi. Baxdım, gördüm ki, adam dedi ki, get dünyada ilk gördüyün erməniyə o pulu ver, o mənim borcumdur. Düşüncəyə bax, bir erməni. Ayaqlarım, dedi, titrədi, oturdum yerə, dedim, daş düşsün bizim başımıza. Bizim bu milli həmrəyliyimiz hardadır? Az qalır da. Dünya Azərbaycanlı həmrəylik günü. 3 dənə partiya verəcəklər, bağışlayın, bunu açıqcası deyim. 5-6 dənə boynu yoğun çağrılanacaq, 5 kişi orada danışacaq, bir-birini alqışlayacaq, qutuldu. Bu mu həmrəylik? Dünya Azərbaycanlı həmrəylik günü bu mu? Siz buradan dərs mi almısınız? Kitab yandırmaqdan dərs almadınız mı? Oturub orada Rusiyanın, İngiltərənin, Amerikanın, qəvamın etdiyi siyasətləri qoyub qabağınıza analiz edib görmədiniz mi bizim dərdimiz nədir? Ekonomi məsələmizə nə çarə tapdınız? Biz hələ ki, hələdir bilmirik ki, bizim amacımız İranda nədir? Ana dil mi? Topraq mı? Yoxsa hökumətin getməsi mi? Bunların heç birisində bir ortaq bir düşüncəmiz yoxdur. Bir analizimiz yoxdur. Yusuf Aksoradan sonra demək olar ki, Qaspirallıdan sonra və son dönəmlərdə məsələn Əli bəy Hüseynzadədən sonra hansı bir mütəfəkkir gəlib bizə burada yaranıbdır, yol göstəribdir? Yoxdur. Yoxdur, gerçəkdən yoxdur. Və amma gəldiyimiz zaman özümüzü onlarla qiyaslırıq. Xidmət və xiyanəti, ona xain deyirik, buna xadim deyirik. Mən özümü də şəxsən deyirəm. Mən özümü nə şəxsən aydın bilirəm, nə yazar bilirəm, başqa bilirəm. Bir analiz edirəm öz baxışlarıma görə. Çünki yaranmayıbdır. Və təəssüf edirəm, yəni bu qədər insan, biz dünyada bizdən ayrılan Avropada və Amerikada olan Azərbaycanın nüfusunu bilirikmi? Bilmirik. Yəni mən zənn edirəm ki, bunu İrandan çıxanların %70-i ilə bu kəsimdəndir, beyinlərin fərarı. Bunların hansı bir organizasyon gətirib bunları birləşdirib? Ya mənim əzizim qardaşım, 8 dənə, 9 dənə adamla xaricdə oturub bir quruluş qurmaqla etki buraxılmasa sənin içəridə kökün yoxdur. 40 ildir siz yoxsunuz, 50 ildir yoxsunuz, ayrılıbsınız, gəlibsiniz. Hamınıza saygım var. Fədai xalq, Çeriki fədai xalq. Maşallah hamınızın da Avropada, Bakıda, fərqli yeriniz, yurdunuz vardı. Yəni bunlara bir insanlar bəzən etiraz edirlər. Ədəbiyyatları fərqli amma gerçəklərdir. Gerçəkləri demək lazımdır. İçəridəki olan insanlar, baxınız, bəzən deyirlər ki, içəri yəni özlərini məşruiyyət qazandırmaq üçün içəriyə bir şey demirlər. Mən o xalqdan və içəriyə də tənqidim var. Mənim əzizlərim, içəridə olan aydınlarım, yazarlarım, məhdudiyyətlər bizdə var. Amma bunları siz eşikdən istəməniz lazımdır. Bunları siz baskı yapmanız lazımdır. Bunları siz istəməniz lazımdır. Yəni buradakı olan diasporada Cənubi Azərbaycan, İran türkləri fərq eləmir. Bunlardan istəməniz lazımdır. Əgər oradakınla, içəridəkinlə, eşikdəkinin irtibatı kəsilirsə, necə ki, məşrutədə zamandan sonra kəsildi, İstanbul bir mərkəz idi, Seyid Həsən Tağızadənlə Məhəmməd Əmin Rəsulzadə bir evdə qalıblar. İkisi də bir düşmən bir-birindən. İkisi də bir düşmən. O sübh ayaqqabıların girərdi, çıxardı, Tağızadə yazırdı. O da axşam gəl, bir ayaqqabıları vardı. Belə mücadilə ediblər, onunki doğru olsun ya yanlış olsun. Süd sağıblar, satıblar, Azərbaycan Kültür Evini qoyublar. Yəni mücadilə budur. Oturub evdən, Instagramla, Facebookdan mücadilə mi olar? Mən demirəm əlinə silah alcına, götürcünə. Amma sən ki, mütəməvvil bir adamsan, 6 dənə öğrenciyə dəstək ver. Think tank qur.
bir yer qur, araşdırmalar mərkəzi qoy. Mənim başıma daş düşsün ki, başqa ölkə gəlsin mənə araşdırmalar mərkəzi qoysun, mən qoyamayam. Ramiz Təkanlı deyir, Allah yerə soxsun Azərbaycanı, bunu deyirik, bunu acıqdan deyirik bunu. Mənim başıma daş düşsün ki, başqaları gəlib mənə sahib olmalıdır, mənə kimsə sahib olmamalıdır. Təbriz başına onda daş düşsün ki, əlini uzadacaq başqalarında, özündə güc yoxmu mu? Min illərdir dünyanı orada idarə edən Təbriz bu günə mi qaldı? Yəni bu günə mi düşdünüz? Sizə nə oldu dəyişdi? Abbas Mirzə danışır orada qardandan deyir. O günəş sizə də doğur, mənə də doğur axı. Nə fərq edir axı? O hava sizə də gəlir, mənə də gəlir. Niyə mən bu durumdayam? Niyə mən bu vəziyyətdəyəm? Bunu biz analiz edən oldu mu? Niyə bu fəlakətə düşdük biz? Açıqcası bunları analiz edib cərrahi etməmiz lazım. Yəni insan oturur deyir ki, oğlu, babaların oğulları biz miyik? Ağa Məmməd xanın oğulları biz miyik? Ulaçunun oğlu biz miyik? Abbas Mirza'nın oğlu biz miyik? Nə dəyişdi bizdə? Sahidə kimin dedik, Oblomov ismi düçar olduq. Bizdə nə dəyişdi bu fəlakətdə düşdük? Biz həddilərimizi, həqlərimizi tənəzzül mü verməliyik? Biz demirəm, aristokrasi olsun, yəni aydınlar gəlsinlər, hükm eləsinlər. Meydanı o qədər boş qoymalıyıq ki, hər gələn gəlsin burada özünə bir nəzər desin, danışsın, tənqid eləsin və hərəkəti fərqli-fərqli saçma sapan ideolojilərlə, yalanla, dolanla, dedikoduyla doldursun. Yəni bir milli hərəkət, bir strateji yönlü çalışan bir hərəkət. Ya bu antropi mən buna deyirəm, dağınıq bir şəkildə. Bunları nəzmə gətirən, məcmui, münəzzəməz bi nəzmiha gətirən, başsız ya başlı olaraq 10 dənə aydını yoxmu? Otursun, danışsın. Yəni, qədər başsız buraxıbsınız ki, başqaları gəlib ona yiyə durur. Həm fərdi olaraq, həm ölkə olaraq. Təbriz o vəziyyətə mi qaldı? Yəni, baş qaldırmaq sadəcə çıxıb xiyabanda silah alıb öldürməklə falanla deyil. Bilimsel baş qaldırmaqda. Dünya dəyişib. Dünya bilim dünyasıdır. Dünya data dünyasıdır. Bunları əldə alan güclü olar. Və bu şəxsiyyətlərini dəyər verən güclü olar. Tarixini cərrahi edib analiz edən güclü olar. 350 illik tarixi olan Amerikanın dünyaya hükm etdiyi dünyadır. Bu onun səfalətində yaşayan Mısırdır, Filistindir, İraqdır, İrandır. Bunu görsədir ki, nə qədər güclü tariximiz olsun, ondan dərs almasaq buna məhkumuq. Orta Doğuda yaşadığımız için buna məhkumuq. Dünyanı ayaqlarımızın altında min illər çürütdük, dünyanı ayaqlarımızın altına gətirdik. Amma baxınız, bizi gəlib sıxışdırdılar bir Təbrizdə. Bunu anlamasaq, bilməsək buna məhkumuq. Başqalarına umut gözləsək, şimaldan gözləsək, cənubdan gözləsək, batıdan, qərbidən, şərqdən gözləsək buna məhkumuq. Diriliş özümüzdən olmalıdır. Bunu bağırmaqla, çağırmaqla olmaz. Konferanslar qurmaqla olmaz. 15 ildir, 20 ildir konferans qoyulur. 15 il, 20 ildir media qurmuşsunuz, danışırsınız. Saçma sapan sözlər millətin beyninə verir. Millətə də demək lazımdır. Millət danışması lazımdır. Millət təyin etməsi lazımdır. Millət mənəm, mən də millətəm. Siz də millətsiz. Millət kimdir? Fərqli-fərqli. Hər kəs millətin adına danışır. Hər kəs millətin adına qərar verir. Ekonomi məsələmiz, yəni millətin vəziyyəti içəridə elə fəlakətdir. Hamının ailəsi orada sadəcə. Ac milləti, mən deyirəm də, konsul Britaniya deyildi ki, antifaşizmin ayrı adı çörəkdir. Əttarın özü deyildi ki, gördüm ki, Xəyyamın, məscidlərdən səs gəlir, ondan sonra bildim ki, Allahın ism əzəmi çörəkdir. Siz ekonomi vəziyyətinə baxın, istatistiklərin vəziyyətinə baxın. Nə qədər bizim burada beyin qaçmamız olubdur Avropaya, Amerikaya. Bu öğrencilər ki, 7000 küsür öğrenci gəldi Türkiyədə, Azərbaycandan gəldi. Bunlar hansı dönüb içəridə bir şey görə bildi? Bunların hansına sahib oldunuz? Bu qədər insani sərmayəni niyə boşu-boşuna əldən verir? Çünki heç də biz dəyər vermirik. Biz tariximizi sadəcə Telegramda, Facebookda, Instagramda 3 dənə şəkil, 5 dənə video paylaşmaqla bilirik. Başqa bildiyimiz bir şey yoxdur.
Biz bunu bilirik ki, yəni Abbas Mirzanın göndərdiyi o zaman göndərdi xaricdə öğrencilər gəlsinlər. Gətirdi dəmirçini qoydu Naçarın başına qoydular. Naçarı qoydular kürəcinin başına. İndi bizim ekonomi bilənimiz siyasətdə nəzər verir. Siyasət bilənimiz ekonomidə nəzər verir. Spor bilənimiz mədən mordunda nəzər verir. Bizim sadəcə ehtiyacımız olan siyasi adamlar mı? Biz memar, fizikçi, demək olar ki, bilgisayarcı, bunlara ehtiyacımız yoxdur. Yoxsa biz hamını siyasətmədar istəyirik, siyasətcədə bir camiəmi istəyirik. Biz qərardıq, məsələn, gələcək bir camiəmizdə hamı eşit şəkildə milliyyətçi və Azərbaycançı olsun. Xeyr, biz bunu da düşünməliyik ki, o gələcək camiədə oradakı hökumət fərq eləmir. Baxın, mənə deyən fərq eləmir. O İran sınırları içərisində olsun ya da çizildiyi bir toprağın içərisində olsun. O gələcək camiədə əgər bu minvalla gedəcəksə çarəsizlik olacaqdır. Çarəsizlik olacaqdır. Yenə də baş qaldırmayacaq. Bunları doğru düzgün düşünməmiz lazımdır. Sərmayə insanımızı əldən vermişik. Kimliyimizi əldən vermişik. Mən çox açıq danışardım burada. Biz o zamandan ki mən oturardı, böyük nənəm elə deyim ki Fatma xala da bilsin, Həsən əmi də bilsin bunu. Mənə deyərdi ki, qardaşım o tərəf Osmanlıdır, burada Şurəvidir, biz türkük. Mərkəziyyət, bax onları danmaq deyildi. Hər zaman özümüzə türk demişik. Ora deyərdik Şurəvi, bu tərəfə deyərdik Osmanlı. Çünki mərkəziyyət özümüzü bilmişik. Bizim əgər kimliyimiz alınırsa, mən Türkiyədə bir başqası da türk olaraq, mən türk olanmıram və şimala getdiyim zaman Azərbaycanlı olanmıram, oradan toprağın adı alınıb, buradan da kimliyimin adı alınıb və bu cür kimliksiz, hüviyyətsiz ortada qalmışam, bunu yenidən diriltməm lazımdır. Yenidən anka quşu kimin, Quqnus kimin öz küllərindən dirilməsə, hər şəxs özü, yəni hər şəxs özü, bu lazım da camiədə oturub inqilablar olsun, hər şəxs özü, eşidən insan oturub bir saat özündən düşünsün. Ya bu dünyaya mən nə üçün gəlmişəm? Biz sadəcə, məsələn, bu dünyaya Azərbaycan Milli Hərəkəti için mi yaranmışıq? Xeyr. Bir fəlsəfəmiz olmalıdır, yaşam fəlsəfəmiz, ekonomi fəlsəfəmiz, ailəmiz üçün bir tarzımız olmalıdır, medyaya baxışımız olmalıdır, dünya ədəbiyyatına, dünya sinemasına, bunların hamısını öyrənməmiz lazımdır. Sadəcə başımızı qoyub qırağa, fəqət bu tarixi oxuyub, bu analizləri oxuyub, özümüzlə mübahisə etməyə gərəyimiz yoxdur. Tartışmamız lazım, biz bunu etmirik. Biz bunu etmirik. Bizim özümüze göre bir sinemamız olmamız lazımdı. Bizim özümüze göre edebiyatımız olması lazımdı. Bizim özümüze göre sosyal medyamız olması, güzelliğimiz olması lazımdı. Pisliğimiz de özümüzden olması lazımdı. Herkes öz şəxsi hayatında otursun görsün, bunları edip mi? Ya bunlara bir düşüncemiz, bir fikrimiz var mı? Ya sosyoloji baxımından, psikoloji baxımından bunları düşünmüşük mü? Xeyr, düşünməmişik. Ona göre bir belə Azərbaycanlı İstanbul'da fəlakətdə yaşar, Avropada fəlakətdə yaşar, Moskovada fəlakətdə yaşar. Ya bu mühacirət, bu qaçqınlıq, bu səfalətdən nə zaman qurtulacaq? Özümüz olmamız lazımdır. Başqaları bizə heç bir deyərlər ki, bir qəpik də bizə verməz. Bunu bilməmiz lazım. Aydındır. Hər halda sizin çox canlı söhbətinizin arasına girmək mən istəmədim. Təbiətən bunları biz tribunlarda danışmaqdan yanayıq. Yəni bugün əgər danışmasaq, yarın bizim üçün sizin dediyiniz kimi böyük bir fəlakətə, böyük bir millətimizə, böyük bir demək olar ki, bahaya atlar bu işlər. Zamanımızın, programımızın zamanı da olduğu üçün ancaq mən sizdən son bir sual almaq istəyirəm. 1945-də Azərbaycanda bir hökumət quruldu və bir il ömrü sürdü. Bu günə gəldiyimizdə o hökumətin hansı təcrübələrindən biz də bugün faydalana bilərik? Sadəcə bu sualı həm biraz qısa zamanda olaraq cavablayasınız. Sağ olun. O hökumətin filizlənməsi bir ana dili məsələsi idi. Ana dilinin orada çiçəklənməsinə səbəb oldu. Ondan faydalana bilirik. Yol göstərgəsi olaraq ekonomi məsələsini gündəmə gətirməsi
ki, orada millətin əgər ekonomi problemləri varsa və milli məsələlə bircə gedərsə, milləti ikna edə bilirik və milləti məmnuniyyət səviyyəsinə gətirə bilərik. İkinci məsələsi budur ki, heç zaman özündən başqa kimsəyə güvənməyəcəksən. Əgər özündən başqa kimsəyə güvənirsən, səni zor durumlarda bulur. Doğru, düzgün strateji yapmamızın məsələsidir. Üçüncü məsələ də buydu ki, Azərbaycan əski kimliyini qazanması için yorgundur. Gerçekten yorgundur. Buna yeni bir enerji katmamız lazımdır. Ve yeni bir enerji katmamız yeni bir ideolojiyle anlamına gelmez. Necə ki o zaman da bu ideoloji düşünüldü ve bu ideolojinin üzərisində yeni bir kimlik, yeni bir şahlanış Azərbaycana verildi. Onu biz indi modern dünyada bunu yapmalıyız. Modern dünyada daha üzərində çalışıb Pişəvərinin olduğu tarixdə və onun etdiyi səhvlər və onun etdiyi doğru şeyləri analiz edib, doğru etdiyi şeyləri önümüzə qoyub və səhv etdiyi şeyləri üstünü basaraq deyil, üstünü örtərək deyil, onları oturub cərrah edib onları yapmamalıyıq, etməməli. Pişəvəri yaxşı da olsa, pis də olsa bizim tariximizdir. Onun etdikləri də bizim tariximizi etkiləyibdir. Onun etmədikləri də bizim tariximiz etməkdir. Bəlkə daha çox bir şeylər edə bilərdi, daha çox şeylər etməyə bilərdi. O dönəmdəki olan məsələlərə bağlıdır. Amma hər halda bizim tariximizin bir parçasıdır və bir filizlənməyə səbəb oldu ki, ondan sonra görürük inqilabda olandan məsələlər, xalqı müsəlman məsələsi, hamısı Xiyabanı və Pişəvərinin etdiyi adımlarla ilerləyibdir. Bu o anlama gəlmir ki, solçuluq etmək lazımdır milli hərəkətdə, ya demək olar ki, sağçılıq etmək lazımdır. Bunların heç birisi deyil. Bəlkə gerçəkləri anlayıb, pratik şəkildə pragmatist olub və milli hərəkəti öz axışına buraxaraq ona yön verməmiz lazımdır. Çox təşəkkür ederim. Sağ olun. Biz də sizə təşəkkür edirik ki, bizə zaman ayırdığınız üçün. Sağ olun. Değerli izləyicilər və dinləyicilər, bugünkü proqramımızın da sonuna gəldik. Ancaq bir daha xatırlamaq istəyirəm ki, burası bir tribundur. Güney Azərbaycan Milli Hərəkatına və təbiətən burada gedən söhbətlər də, burada gedən mübahisələr də Güney Azərbaycanın milli hərəkətinin demək olar ki, çeşitli fərqli insanların, aydın fikirlərin, ziyalılarının, aktivistlərinin düşüncəsinin paylaşma olduğu bir tribundur. Və burada təbiətən ola bilsin ki, intiqadi məsələlər və ya gələcəklə bunun hər kəs fikrini söyləyə bilər və danışa bilən bir tribun olmasına biz çalışırıq. Çox sağ olun ki, bizi diqqətlə və səbirlə izlədiniz və dinlədiniz. Bir daha xatırlamaq istəyirəm ki, bu proqram Facebook, YouTube vasitəsilə canlı olaraq yayınlanır. Bunu paylaşmayla bizə dəstək verin və bir dahaki proqramımıza sizi sağ və səlamət qalın.